çıxmışam. Amma hamı bütün vəzifələrin maşın işləyə-işləyə, mənim maşınım işləyənməz. Mən şəhid oluyam axı, yetiməm axı, çörək tapan varam axı. Biz yeməməliyik, hamısı bunlar yeməlidir. Polkovniki qoyub çiyninə, Rəşədət baba evdinləminə, baba Rəşədət Şəhər komandir qarşı zubov, rəis müavini, Rəşadət Babayev, aha. Aha. Qoyub çiyninə, kağıtçı, acdan, nəm, şəhidin, cazın, heç nəyini də tanımır. Adını da qoyub ki, dövlət, Səbəb dövlət. nə Nə oldu? dövlət? Dövlətin heç xəbəri yoxdur bundan. Rəşadət Babayev sizin maşınınızı şəxsən özü saxladı. Hə, imeni özü apardı, qoydu içəri. Siz getdiniz onun yanına. Şəhid kitabını verdim. Aha. Bax, dedim, mən şəhid oluyam. Bax, bu da mən şey, yəni ötür gedim, demirsən şəhərə çıxmamın. Gedim, onsuz evimə gedirəm. Səhərə kimi 20 manat pul işləmişəm. Gedirəm evimə, işləyəməmişəm. Dünür ged, məsələn, de, şey keçirdilər. Ses yox, mən kimsə gəlir, olmaz şəhərə çıxmaq. Yaxşı, çıxmıram. Dünür çıx ged, dərinə gün yollandı. Onsuz bütün böyük maşınlar oradadır. Dünür çıx ged, məsələn, bir həftə şəhərə girmə, bir il şəhərə girmə, bunu dənə ötür də, məsələn, mənim çörəmi niyə kəsirsən ki? Onsuz da belə, yəni hamısını yeyirlər, taxıl gedir şeyə, öz maşını apar, biz aparamadır. Çünki gəmi açılır, dəmir gəlir, özləri işləyir. Verimə xanına xahiş edirəm ki, bir dənə iş versin. Öz maşınıma aid 3 maşınım var. Samasvatdır, daş, qum, zibil daşıyan adamım. Düzənməli iş versin, mən də düzənməli yaşayım. Ailəsin, donanmışsın. Diplomum var, fizika riyaziyyatı qutarmışam, dövlət universitetini qutarmışam. İstəmirəm, məsbələ, heç nə mən təzdən məlum işləyən deyirəm, təzdən bir şey eləyən deyirəm. Fəaliyyətçiliyimi eləyirəm, diplomu da istəmirəm.